Şəhərdə komandası yenidən Heydər Əliyev Sarayının səhnəsində çıxış etdi. Anşlaqla keçən gecədə bir-birindən fərqli, əyləncəli və rəngarəng səhnəciklər nümayiş olundu. Acı oldum, əsəbləşdim, üstə olum, çırpacaq, üstəm divara. Yox, bu xəritəm sən, sən olacaq. Görürsən, bax, arvaq belə yerdə lazım deyil. İşdən gəlmirsən, açsan, əsəbləsən, ananı böyüməyəsən. Allah ilə məsul. Bizim sevimli aktyorlarımız nənələrinə sadiq qalaraq parodiyalarda təqdim etdilər. Nikol, necə görsənirəm? Yazıqa oxşayıram? Nikolcun, sən nə giyinsən, nənə yazıqa oxşayarsan. Valla. Ha, burada otur, otur, biraz da sizlətin bədbəxt elə. Bədbəxt, bədbəxt Nikol. Bu şəhərdə komandası sadiq tamaşaçılarını hər zaman olduğu kimi bol-bol güldürməyi bacardı. Namusun hava alır, istirahat edeyim. Arxdadılar. Gəl, həm özün hava al, həm də uşağımız hava alsın. Ay, iki telefonlu olan. Yaxşı da, sən də gəl. Sonra gəlmiz, adamı bir getir. Gərəksiz işi olmasın. Getir, mənə lazımdır bu, indi kimsə görsə mənim. Getir, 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 altıra siz danışma. Konsertdən sonra əməkdar artistlər həyəcanlarını, sevinclərini və təəssüratlarını bizimlə bölüşdülər. Təəssüratlarımız çox gözəldir. Sağ olsun tamaşaçı bu gün də bu konsertimizdə də 23 yaşımızda da bizi tək qoymadılar. Minnətdar olaq hamısına. Yəni o deyir, hər aktyorun, hər tanınmış insanın, hər səhnədə olan öz tamaşaçısı var. Bugün yenə də bir daha şahid olduq ki, bizim öz tamaşaçımız yığılmışdı. Bizim zarafatlarımıza, bizim göstərdiyimiz səhnəciklərə gülürdülər, qəbul edirdilər, sözaltı mənaları başa düşürdülər, əsas da odur. Yəni biz, işimiz bundan ibarətdir. Dəfərdə uşağa baxmaq çətin imiş. Niyə əşirin çətindir? Bəlkə doğrudan da kimisə çətindir, mənim üçün çətindir, öyle yox. Çünki siz uşaqlar sevirlər. Sağ olsunlar hamısı. Bugünkü tamaşası çox gözəl idi, çox isti reaksiya verirdi. Hətta mən istəyərdim ki, icazəniz də o tamaşaçılardan biri də öz fikrini desin. Bizim sənətkarımız, ağsaqqalımız Sadıq müəllim bu günləri zaldaydı. Tamaşaçı fikrini o deyə bilər necə idi? İndi qoy bir sirr açım. 5-6 aydır gündə balaca Sadıqdır, Sadıqdır. Baba, mən Rafael Görsün, bax, onları istəyirəm. İstəyirəm ki, onlar dostlarımız bir gün gəldi. Bir dənə de görüm, nə deyirdim bir ya? Onlar mənim üçün çox böyük sənətkardır. Uğurlarınızın davamı gəlsin, əziz bu şəhərdə heyəti.